Son bir ayda artık adını da böyle koydular. Monitoring merkezinin de razılığıyla hərbi texnika keçirilir. Qarabağ ərazisinə hərbi texnika daşınmaqdadır. Əvvəllər yalnız mülki insanlar Azərbaycan ərazisinə daxil olurdularsa, artıq daxil olan texnikaların içində erməni əskərləri də olur. Bunu Kanal 13-ə müsahibəsi zamanı təhlükəsizlik üzrə ekspert İlham İsmail deyib. Onun sözlərinə görə, Azərbaycan ərazilərinə Rusiya dəstəyi ilə Ermənistan silahlı qüvvələrinin yığılması gələcəkdə münaqişənin növbəti dəfə alovlandırılacağına işarədir. Əgər əvvəllər hərbi texnikaya yasaq qoyulmuşdusa, 8 ay ərzində demək olar ki, monitoring mərkəzi də deyil ki, oradan silah keçmir, hərbi texnika keçmir. Yalnız insanlar keçir, onlar da onu daxil pilotsuz uçuş aparatları ilə nəzarət edir. İndi hərbi texnika keçir və deyirlər ki, monitoring mərkəzi bununla razılaşdırılıbdır. Üstəlik, həmin texnikanın içərisində də içi dolu əskərlər gəlirlər. Haradan gəlir? Ermənistandan gəlir. Deməli, bu yalancı Qarabağ müdafiə ordusu deyil, Ermənistan silahlı qüvvələrdir və bu Ermənistan silahlı qüvvələrini də hər cür təmin edən Rusiyadır. Bunun perspektivdə gərginlik yaradacağına, müharibə yaradacağına bir növ işarədir və bunu CNN Türkiyə dövlət başçısının deməyi təsadüfi deyildir. Bunun tövrüdə açıqlaması təsadüfi deyildir. Məsələn, demək istəyir ki, dünya da bilir, biz də bilirik və hər hansı bir belə bir addım atılarsa bu məsələdə Rusiyanın birbaşa əl olacağını göstərmək istəyirlər. Hər halda mən hesab edirəm ki, CNN Türkdə verilən informasiyalar, yəni ki, baxış vardır həm müharibə dövrünə, yox, müharibədən əvvəlki dövrə, müharibə dövrünə və post-müharibə dövrünə bir baxış vardır. O post-müharibə dövrü bizi ən çox narahat edən də o post-müharibə dövrüdür. Nəinki müharibə dövrü və yaxud da müharibədən əvvəlki dövr. O təhlildən daha çox bizi maraqlandıran post-müharibə dövrüdür. O post-müharibə dövrü ki, ermənilər sülh müqaviləsi bağlamaq əvəzinə, Ermənilər sərhədləri tanımaq əvəzinə iddialarından əl çəkmirlər, bizim torpaqlarımızı da ikinci dövlət yaratmaq istəyirlər və yaxud da ki, Ermənistana birləşdirmək istəyirlər və bütün bunların hamısını havadarının əli ilə edirlər, Rusiyanın əli ilə. Mən inanıram ki, Rusiya, Ermənistanda anti-Rusiya 50-50-yə bu saat belə bir proses gedir. Onu da ləğv eləmək üçün Rusiyanın eytimadı, belə də ki, Rusiya ermənilərin eytimadını qazanmaq üçün yenidən ciddi cəhdlə erməniləri silahlandırmaq, ermənilərin xeyrinə bir addım atmaq istəyirlər. Bununla da 10 noyabr bəyanatındakı o ilkin müddət var, 5 illik müddət. O 5 illik müddəti artıq ikinci 5 illik müddəti də qarantiyə almaq istəyirlər. Yəni 10 il ən azı. İkinci 5 illik müddəti qarantiyə almaq istəyirlər. Çünki heç bir iş görülmür sülh adına. Heç bir iş görülmür. Ən azı özlərinin qol çəkdiyi, yəni ki, dövlət başçıları Putinin qol çəkdiyi 10 noyabr bəyanatına əməl eləmirlər. Ən əsas birinci təhlükəsizlik baxımından erməni silahlı birləşmələrin çıxarılması lazım idi, çıxarılmayıbdır. Çünki, bilirsiniz, orada da bir ziddiyyət var, o üçüncü, dördüncü bənddə ziddiyyət var. Həm yazılar ki, təmas xəttində qüvvələr harada qalıb, orada qalmalıdır. Belə bir ifadə var orada. Dördüncü bənddə isə çox maraqlıdır, yazır ki, Rusiya silahlı qüvvələr, sülh məramlıları, Rusiya sülh məramlıları erməni silahlı qüvvələrinin çıxarılması ilə paralel şəkildə yerləşməlidir. Olmuyor baxı bu iş. Yəni ki, fakt budur ki, bir-birinə zidd olamaz. Həm təmas xətti seçirsiniz, deyirsiniz, qalmalıdır. Dördüncü də deyirsiniz, çıxmalıdır.